Reala baxırsınız, hazırda 4 saylı dost mərkəzindəyik. Burada şəhid ailələrinə və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə mənzillər təqdim edilir. Daha ətraflı məlumatı bizə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Vüsal Nəsirli çatdıracaq. Xoş gördük Vüsal müəllim, buyurun. Xoş gördük. Deməli, vətən müharibəsində əldə etdiyimiz möhtəşəm zəfərdən sonra Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi şəhid ailələrinə və müharibə ailələrinə deməli yönəlik çox ciddi geniş miqyaslı deməli sosial dəstək proqramlarının icrasına başlamışdır. Bu proqramların arasında ən vaciblərindən biri deməli şəhid əllərinə və müharibə əllərinə mənzil təminatı proqramıdır. Bu proqramı uğurla icra etməkdədir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ötən dövr ərzində bu proqram 5 dəfəyə dək genişləndirilmişdir və post-müharibə dövründə bugün təqdim olunan 50 mənzilə daxil olmaqla 4300 mənzil deməli təqdim edilmişdir artıq şəhid əllərinə və müharibə əllərinə. Ümumilikdə isə ötən dövr ərzində 13100 belə mənzil və fərdi ev dediyim kateqoriyadan olan vətəndaşlarımızın istifadəsinə verilmişdir. Cari ildə planımız 1500 mənzilin verilməsidir. Artıq 1300 mənzil təqdim olunubdur. Digər vacib istiqamət isə deməli müharibədə əlil olmuş vətəndaşlarımızın sosial təminatı deməli çərçivəsində onların avtomobil təminatı proqramıdır. Bu proqram da uğurla icra edilməkdədir. Post-müharibə dövründə təkcə 300-dən artıq belə avtomobil deməli müharibə əllərinə və onlara bərabər tutulan şəxslərə verilibdir. Ümumilikdə isə ötən dövr ərzində 7500-dən artıq avtomobil təqdim edilibdir. Əlavə olaraq qeyd etmək istərdim ki, post-müharibə dövründə Nazirliyimiz tərəfindən həyata keçirilən sosial dəstək ümumilikdə 121 min vətəndaşımıza əhatə edilmişdir və 121 min vətəndaşımıza 260 min xidmət göstərilibdir. Bunlar arasında qeyd etmək istədiyim istiqamət 102 min vətəndaşımız, deməli 118 min sosial ödəniş ilə təmin olunmuşdur. Bundan başqa 16700 vətəndaşımıza sosial deməli bir dəfəlik ödənişlər, 2800 vətəndaşımıza sığorta ödənişləri həyata keçirilmişdir. 11 min vətəndaşımıza 36 min sosial psixoloji dəstək və reabilitasiya xidmətləri göstərilmişdir. 16400 vətəndaşımıza aktiv məşğulluq deməli proqramlarına cəlb olunmuşdur. O cümlədən 9400 vətəndaşımız üzrə məşğulluq proqramlarına cəlb olunmuşdur. Bundan başqa deməli 1766 şəxs deməli 30 mindən artıq reabilitasiya vasitəsi ilə təmin olunmuşdur. 379 hərbçimiz, yəni öz sağlamlığını itirmiş, əlil olmuş hərbçimizə 394 deməli müasir tipli 4-cü nəsil protezlər qoyulubdur və sairə. Bu istiqamətdə tədbirlərimiz davam etməkdədir. Bu silsilə xarakter daşımır. Bu davamlı xarakter daşıyan deməli bizim xidmətlərimizdir və bundan sonra da müharibə əllərimiz və şəhid əllərimiz qeyd etdiyim sosial tədbirlər çərçivəsində xidmətlərlə təmin olunacaqdır. Təşəkkür edirəm, Vüsal müəllim. Sonda qeyd edim ki, ötən gündə eyni kateqoriyadan olan 50 nəfərə bölgələrimizdə fərdi evlər və mənzillər təqdim edilib.